Dövlət Təhlükəsizlik Xidməti dövlətin ordu quruculuğu sahəsində qanunla qorunan mənfəətlərə zərər vuran, hakimiyyət orqanlarının fəaliyyətinə kölgə salan cinayət əməllərinə qarşı mübarizə tədbirlərini davam etdirir. Vətən müharibəsi iştirakçısı olan hərbi qulluqçulara dövlət tərəfindən müəyyən edilmiş maddi təminatların ödənilməsinə görə bəzi vəzifəli şəxslərin rüşvət almalarına dair əldə olunmuş məlumatlar əsasında Kompleks araşdırma tədbirləri həyata keçirilib. Faqla bağlı başlanılmış cinayət işi üzrə silahlı qüvvələrin Baş Klinik Həstəxanasının bölmə rəisi Eyvazov Vüsalqoxmazoğlu xidməti vəzifələrinin icrası zamanı həmin həstəxananın digər həmkadaşı Ağayev Hüseyn İnham oğlu vasitəsilə çoxsaylı hərbi qulluqçuların hər birindən onlara dövlət tərəfindən birdəfəlik sosial sığorta müavinətlərinin ödənilməsi üçün Vətən müharibəsində aldıqları xəsarət dərəcələrinin təyin edilməsi müqabilində Pul vəsaitlərinin rüşvət qismində istəyərək alınmasına əsaslı şübhələr müəyyən edilib. Keçirilmiş kompleks əməliyyat-istinad tədbirləri nəticəsində Vüsal Əyvazov və Hüseyn Ağayev cinayət başında yaxalanıb. Hazırda cinayət işi üzrə araşdırmalar davam etdirilir.